Orxan, mən hiss eləyirəm. Mən başa düşürəm ki, sən daha məni sevmirsən. Mən əlimdən gələni elədim. Amma olmadı. Sənə yük olmaq istəmirəm. Ona görə də sakitcə çıxıb gedirəm. Könül, sən burada nə gəzirsən? Niyə gəlmisən? Muradı görməyə gəlmişim. Günel! Sənin görüşdüyün oğlan budur. Anarla bir-birimizi sevirik. Bu Bahar'ın qardaşıdır. Sən onu sevə bilməzsən. Çox istəyərdim Muradın həyatından çıxıb. Amma çıxa bilmirəm. Niyə? Bizim uşağımız var ona görə. Mahmud gəli elçi gəlmək istəyirlər bizə. Mən sənə görə canımı da verməyə hazıram. Mən səni çox sevirəm. Gəl hər şey başdan başlayaq.